M2-Bakı Əyalət Qazax Gürcüstan Respublikası ilə Dövlət Sərhədi Avtomobil yolunun 266,6 kilometrində yeni yerüstü piyada keçidinin tikintisinin əlaqədar olaraq 3 iyun saat 10:00-dan 18:00-dək qeyd olunan hissədə avtonəqliyyat vasitələrinin hərəkəti işlərinin aparıldığı zolaqlar üzrə hissə isə qismən məhdudlaşdırılacaq. RTV xəbər verir ki, bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi məlumat yayıb. Sürücülərdən qeyd olunan saatlarda sözü gedən ərazidə hərəkətdə olarkən diqqətli olmaları, yol hərəkəti qaydalarına və müvəqqəti yol nişanlarının tələblərinə riayət etmələri xahiş olunur. Məlumatda qeyd olunur.